Bir nəfər dayanmışdı, ağa nökəri ilə oturub dayanmışdı. Ağadır nökəri ilə. Əl-Əl-Əsəlamı vaxtında. Qəmbər daxil oldu içəri. Qəmbər bilirsiniz kimdir? Əl-Əl-Əsəlamı nökəri. Qəmbər daxil olanda ağanın yanında olan nökər qalxdı ayağa. Xoş gəlmisən. Deyib, baxdı ağa nökərinə ki, dedi, bu kimdir bunun ayağına qalxırsın sən? Dedi, sən tanımırsan kimdir? Dedi, yox. Dedi, bu qəmbərdir. Özü şərəflidir, şərəfli övladıdır. Atası da şərəflidir, özü də şərəflidir. Və sənin şərəfin bunun şərəfinə çatmaz. Deyib, durdu ayağa, həmən ağa gəldi, nökər qəmbərə bir şillə vurdu. Qəmbərə bir şillə vurdu, məsələ bundan da bitdi. Bir müddət keçdi, bu ağanın nökəri ilan sancmışdı bunu. Əl-Əsəlam bunu eşidəndən sonra gəldi buna baş çəkməyə. Həmən nökərə gəldi baş çəkməyə. Gəldi, baxdı, gördü, oturub indi ağrıyır da. Əl-Əsəlam ona bir kəlmə dedi. Dedi ki, sən ki, bu hala düşmüsən, istəyirsən sən sağalasan, tövbə elə. Dedi, nə inəmişəm ki, tövbə eləyim? Dedi, tövbə elə. Dedi, nəyə? Dedi, ona tövbə elə ki, yersiz yerdə məhəbbət göstərdiyin, lazım olmayan yerdə məhəbbət göstərmirsən bizə, buna görə də qəmbərə şillə vurublar. Belə məhəbbət istəyirdin, göstər, sadiq olmasan, amma gəlir orada göstərməyirdin o məhəbbəti. Sənin bu məhəbbətə görə qəmbərə şillə vurublar. Allah da bunun cəzasını verib sənə, ona görə sənə ilan sancıb. Dedi, tövbə eləyim, dedi, tövbə elə. İmamlar var idi sahabələrdən birinin haqqında danlayırdı onu, tənqid eləyirdi, tənqid eləyirdi. Axırda sahabə gəldi, ağa, niyə bu qədər məni tənqid eləyirsən, neynəmişəm sənə? Dedi, özüm tənqid eləyirəm, görsünlər məndən uzaq adamsan, bilsələr mənə yaxınsan, sənə əziyyət çəkdirəcəklər. Səni özümünü qorumaq üçün deyirəm bunu, sənin xəbərin yoxdur. Məhəbbətin də həddi var, qorumalısan məhəbbəti, harda nə qədər göstərməlisən. Məhəbbət bir həddə olmasın ki, kimisə haqqın zayi eləyəsən. Dostundur, qardaşındır, səhv hərəkət edir, düzdür. İndi qardaşı o qədər çox istəyirsən ki, onun səhvini düz çıxardırsan, qarşı tərəfi səhv çıxardırsan. Din bunu qəbul edir. Deyərsən də məhəbbət dalaxa, Allah deyib sevin bir-birimizi, qardaşımızı çox istəyir. Din deyə qəbul eləmirəm. Hədis deyirəm sizə, hədisi qulaq olsun, nə gözəl hədisdir. Buyurur, mən əzərə zalimən bi zulmih. Kim bir nəfəri görə zülm eləyib. Gedə onun zülmünü ötbastır eləməyə. Bəzi adamı dildən çox yaxşıdır da, elə qəşən sözlər deyir, bir də gördün, sən səhv çıxdın, bu düz çıxdın. Bir dəqiqə, heç bilmirsən nə nədir. Onu hünər bilir, hünər deyil o. Yəni, hünər deyil, nəysə. Bir nəfər zalim zülm eləyib, sən də onu ötbastır eləsən. Məsələn, ona görə ötbastır eləsən, sənin qardaşındır və dostundur. Allah nə deyir? Deyir, səllatallah aleyhim mən yazlimuhu. Allah deyir, həmən o örtbastır eləyəndən öz nəzərin çəkər, bir dənə zalim ona müsəllət olar, bir zalim onu tapar. Necə o bir zalim bunun, bu necə qardı yaxını zülm eləmişdi kiməsə, həmən zalim da buna zülm eləyər. Ondan sonra əllərin qaldırar bu şəxs, deyər, ilahi, yar ol mənə, bu zalimin şərrindən məni qutar, Allah deyir, qutarmaz. Deyər, çünki sən lazımsız yerdə zülmü örtbastırləmsən. Sən lazımsız yerdə məhəbbət göstərmirsən. Sənin qardaşın olsa da belə ayıb yoxdur. Nə olsun qardaşındır? Haqq deyilsə, haqq o tərəfdirsə onu müdafiə eləməlisən. Məhəbbətin var axı ona. Məhəbbət olsun da. Səndə olan bu məhəbbət dəyəri başqa dəyəri üstələməməlidir. Din buna icazə vermir. Hədisdə var ki, İmam Sadiq əleyhissalamın sözüdür. İmam Sadiq əleyhissalama bir nəfər sual verir, deyir, ağacan, dində məhəbbət var, yoxsa yoxdur? İmam Sadiq cavab verir ki, dində məhəbbətdən başqa bir şey varmı ki? Yəni, dində nifrətin özü belə məhəbbətdən qaynaqlanır. Nifrətin özü belə məhəbbətdən qaynaqlanır. Mən sənə ona görə acıqlanıram ki, sənə çox istəyirəm. Bu həddə çatmamışıqsa, İslamı camiyə qurulmayıb. Mənim sənə olan danlağım ki, var, məhəbbətdən qaynaqlanmırsan, kindən qaynaqlanırsan, mən yaxşı insan deyiləm. Acığa düşmüşəm sənə söz deyirəm. Sən bir dəfə məni incitmirsən, mən də bir dənə köz deyirəm, səhv eləyəsən, ay Allah, səhv eləyən kimi sevinir, toy bayrandır. Başlayıb bir dənə də bunun üçün deməyə, səhv elədin, ha, hədis. Hədis qəbul deyil. Çünki məhəbbətdən qaynaqlanmayıb, kökündə nifrət yatıb. Ona görə buyurur ki, hətta tənqidi eləyəndə də o etik normalara riayət edin.
Peyğəmbərin qapısının Quranda ayədir. Ərəblər gəlirdilər, vəhşi-vəhşi döyürdülər. Çox möhkəm şəkildə. Axırda Hucurat surəsinə ayə nazil oldu. İnnəlləzinə yunadunəkə min vəra'il hucurat. Əksərhum la yaqilun. Ay Peyğəmbər, bu ki qapını möhkəm döyürlər, çox möhkəm döyürlər. Onların əksəriyyəti qanmır neyinir? Ayədir Hucuratda. Diqqət elədi zayə, yoxsa yox. Əksəriyyəti demir hamısı. Az qismi çıxartdı paka. Niyə az qismi çıxartdı Allah paka? Hörmət edir orada olanlara. Orada olanlar ki, qapını möhkəm döymüşlər, baxırlar mövzuya, görürlər Allah deyir ki, əksəriyyəti qanmır. Demək, az qismi qanır, əksəriyyəti qanmır. Hamısı orada özünü azad verir. Mənə aid deyil. Mənə aid deyil, amma başa düşür səhv edir. Allah hətta ədəbsiz insanla danışanda etik normalara riayət edir. Ədəblə. Demir, hamı bu, çoxsu qanmır. Binəvəri səhv demək istəyirsən, o saat səhv elə belə demək lazım deyir. Deyirsə, qardaş, mənə də səhvim var, sənə də səhvim var. Bəlkə belə eləməsək, belə eləsək yaxşıdır. Səhvi də belə deyirlər də. Birdən belə səhvi, bir dəfə adama belə deyirlər, o qəbul edilməz axı. Bunda adım qoyaq, mən Allaha xatir edim. Cəmatın içində tənqid elə. Cəmatın içində təhqir eləmək. Bu tənqiddir, təhqirdir. Tənqidlə bəzi baxar, təhqirin yeri səhv sanılır. İnsanlarla buna çox diqqət eləmək lazımdır. Ərəb gəldi, İslamı qəbul elədi. Qəbul eləyəndən sonra Peyğəmbər deyib, həmən ərəbə qəbul eləyən kimi. Dedi, get təbliğ elə öz məmləkətvə. Dedi, nə bilirəm ki, təbliğ deyib. İndi demişəm, əşhədu əllə ilahə illəllah. Şəhadət indi vermişəm mən. Dedi, yox, get təbliğ elə. Təbliğ eləmək üçün çox bilmək lazım deyil. Dedi, bəs nə lazımdır? Dedi, təbliğ eləmək üçün üç şey lazımdır. Təvazükar ol, heç kəsi özündən üstün görmə. Heç kəsdən özüvü daha doğrusu üstün görmə. Heç kəsdən özüvü üstün görmə. Bir. İkinci budur, xəsis olma. Xəsis olma. Hərdən cibindəkini də böyle oyana bu yana. Üçüncü də budur, mehriban ol. Üç dənə xüsusiyyət varsa təbliğin bismillah, başlayıb artıq sən. İnsanlar adətən təbliğ olunanda sözə yox, insanın özünə baxırlar. Adətən təbliğ gözlə yaxşı olur, yəni baxır, təbliğ olur. Heç sözə də öyrə o qədər fikir verən yoxdur, əxlaqına baxır. Deyir, valla çox belə qeyradı insanla ünsiyyət qurdu, səmimi ünsiyyət qurdu, mən onun o əxlaqına vuruldum, dini qəbul edim. Çox insanlar əxlaq aşıq olub dinə gəliblər. Dindirin də özünüzdən danışın. Biz çoxlarımız necə gəldi dinə? Gördüm, qardaşım gözəl davrandı, mən də gəldim. Xütbədən çox əxlaqın təsiri var. Eşidin məni. Xətibin xütbəsindən çox əxlaqının təsiri var. Xətibin xütbəsindən çox əxlaqının təsiri var. Və biz də bu şəkildə olmalıyıq. Məhəbbət maksimum olmalıdır çərçivədə. Dəyərlər maksimum inkişaf eləməlidir çərçivədə. Paralel hərəkət eləməlidir, hamısı bir yerdə hərəkət eləməlidir, kompleks şəkildə hərəkət eləməlidir və belə olduğu şəkildə insan kamil olur.